Fövqəladə Hallar Nazirliyinin 112 qaynar telefon xəttinə daxil olmuş zənglər əsasında Nazirlinin adiata qurumları tərəfindən ötən sutka ərzində 54 yanğına çıxış. 4 halda köməksiz vəziyyətdə qalma fərqləri üzrə qəza xilasetmə əməliyyatları həyata keçirilib. Görülmüş təcili və təxirəsalmaz tədbirlər nəticəsində yanğınların operativ söndürülməsi, insanların həyatının xilas olunması təmin edilib. Ümumilikdə ötən südkə ərzində 4 nəfər, o cümlədən Abşeron rayonunun Novxanı kəndi ərazisində dənizdə batma təhlükəsi ilə üzləşmiş 1 nəfər dalğıç xilasecdilərin çevik müdaxiləsi sayəsində xilas olunub.